Ölkəsində davam edən qarşıdurmalar nəticəsində yoxa çıxan Yəmən prezidenti Hadidən xəbər var. Onun bu müddət ərzində Səudi Ərəbistanında olması təsadüfi görünmür. Bu arada regionun aparıcı ölkələrinin Yəməndə maraqlar toquşub. Burada əməliyyatlar keçirən Səudi Ərəbistanını dəstəkləyən Rusiya və Türkiyə prezidentləri Putin və Erdoğan İrana mesajlar verib. Səudiyyə Ərəbistanının hərbi hava qüvvələrini Yəməndə Husi üsyançılarının mövqelərinin bombalaması nəticəsində 40 nəfər ölüb. Aviazərbələr əsasən paytaxt Sənanın hava limanı ətrafına indirilib. Həmin bölgələrdə Husi üsyançılarına məxsus bazaların olduğu güman edilir. Səudiyyə Ərəbistanı ilə paralel Misir, Yordaniya, Sudan, Türkiyə və Pakistan rəhbərliyi də əməliyyatlara dəstəyini ifadə edib. Birləşmiş Ştatlar Husi üsyançılarına qarşı görülən tədbirləri alqışlayıb. Rusiya prezidenti Vladimir Putin İranlı həmkarı Həsən Ruhani ilə telefon əlaqəsi yaradaraq İran rəhbərliyini dərhal Yəməndə hərbi fəaliyyətinə son qoymağa çağırıb. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan da İranın Yəmən və İraqdakı fəaliyyətini kəskin tənqid edərək mövqeyindən əl çəkməyi səsləyib. Ərdoğan qeyd edib ki, İran rəhbərliyi regionda hökmranlıq etməyə çalışır ki, bu siyasət də qəbul edilməzdi. Biz Yəmən xalqının tümünə qardaşlarımız olaraq baxıyoruz. Şu anda askeri konuda herhangi bir şey söylemiyorum. Şu anda söylemem de doğru değildir. Ama lojistik konuda, istihbarat konusunda her türlü desteği vermeye hazır olduğumuzu bugün açıkladım. Resmi Tehran'ın Türkiye Prezidenti'nin cevabı özünü çok geciktirmeyip, İran'ın Xarici İşler Naziri Mehmet Cavad Zarif, Dövlet Xəbər Agentliğine bildirip ki, strateji səhvləri ve yüksek ambisiyaları ucbatından bölgeye dağıtıcı ziyan vurmuş güvveler, müdrik siyasi kararlar verip regionda sülh ve arazi bütövlüyünü korumağa çalışsalar yaxşı olar. Zarif ülkesinin Türkiye ile strateji münasibetlerine yüksek değer verdiğini bildirse de, indiki vəziyyətdə bütün ülkelerin regionda sayışın və sabitliyin qorunması istiqamətində lazımlı addımlar atmalı olduğunu vurğulayıb. Bu arada Yəməndəki zorakılıqlardan qaçan prezident Əbdürəbbo Mənsur Hadi Səudi Ərəbistanına sığınıb. Bəzi məlumatlara görə o, sabah keçiriləcək Ərəb Liqası samitində iştirak etmək üçün Misirə gəlib. Mənsur Hadi BMT-dən həmçinin Ərəb Liqası ölkələrindən hərbi yardım edilməsini istəyib. CNN xəbər verir ki, Yəmənli şiələrə qarşı əməliyyata Ərəb dövlətləri koalisiyasının daxil olan ölkələrdən 5000-ədək əskər və zabit yaxın günlərdə Yəmənə gələcək. Bu kontingentin əsas vəzifəsi Yəmən prezidentinin iqamətgahının yerləşdiyi Ədən şəhərinin təhlükəsizliyini təmin etməkdir. Yəmənin paytaxtı Sənanı nəzarətə götürən husilər Ədən şəhərinə doğru hərəkət edirlər. Bu şəhər isə Qırmızı Dənizdə hər gün 20 min gəminin neft tankerlərinin keçdiyi Bab-el-Məndəb boğazının üstündə yerləşir. Belə bir vəziyyətdə Yəmən yeni, daha geniş müharibə meydanına çevrilə bilər.